sobada tərəvəz kebabını təqdim edirəm. İlk öncə badımcanın baş hissəsini kəsib götürürəm. Daha sonra uzun çöplərdən tən ortasından sona qədər batırıram. Bu, məni badımcanı doğrayarkən qırılmadan səliqəli qatlar kəsməyə kömək edir. Yəni, bıçaq çöpə dirənir, kəsimi əngəlləyir. Nəticədə mənə gərəkli forma alınır. Daha sonra badımcanı duzlayıram və xırda doğradığım quyruqları kəsim hissələrə əlavə edirəm. Kartoşkanın yan tərəfinə taxta qaşıq qoyaraq kəsim edirəm. Nəticədə taxta qaşıq mənə kartofu tam yox, dilimləri qopmadan səliqəli şəkildə kəsimlər etməyə yardım edir. Ardından duzunu, istiotunu və sarı kökünü əlavə edirəm. Yenə də kəsimlərə xırda doğradığım quyruqları yerləşdirirəm. Pomidor və acı biberləri isə bütöv halda düzürəm. Öncədən qızdırılmış 200 dərəcəli sobada qızarana qədər bişirirəm. Çox dadlı əsl yay yeməyini siz də hazırlayıb nuş edin. Videonu bəyənməyi və dəstək üçün kanalıma abunə olmağı unutmayın.